Azərbaycan ərazisindəki Rusiya sülh məramları Laçın dəhlizinə alternativ yola dislokasiya olunacaqlar. Azsabah.com xəbər verir ki, bu barədə Azərbaycanın dövlət başçısı avqustun 5-də Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ilə telefon danışığında bildirib. Dövlətimizin başçısı üç tərəfli bəyanatın müddialarına uyğun olaraq Rusiya Müdafiə Nazirliyi ilə əldə olunmuş razılaşmaya əsasən Laçın dəhlizinə alternativ yeni yolun marşrutunun müəyyən edildiyini, Azərbaycan tərəfindən bu yolun inşasının yekunlaşmaq üzrə olduğunu və yolun tikinti işləri bitəndən sonra Rusiya sülh məramlı qüvvələrinin də həmin yola dislokasiya olunacağını vurğulayıb.